Prezident İlham Əliyev İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyə başsağlığı verib. Başsağlığında deyilir: "Möhtərəm Ayətullah Xamneyə həzrətləri, dost və qardaş, İran İslam Respublikasına və xalqına üz vermiş ağır itki. İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər naziri Hüseyn Əmir Abdullahyanın və digər müşahidə edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olması xəbəri bizi olduqca sarsdı. Prezident Seyid İbrahim Rəisinin simasında İran xalqı bütün həyatını ölkəsinə fədakarlıqla və sədaqətlə xidmət etmiş görkəmli dövlət xadimini itirdi. Onun əziz xatirəsi qəlbimizdə daim yaşayacaqdır. Bu hüzünlü gündə uca Allahdan dost və qardaş İran xalqına səbir və dözüm diləyir, kədərlərinə şərik olduğumuzu bildirir. Sizə, həlak olanların ailələrinə və yaxınlarına, bütün xalqınıza şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm" deyə qeyd olunub.